Salam, hər vaxtınız xeyir olsun Cavid. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün Milli Muğam müsabiqəsinin artıq ikinci turudur. İkinci turda 16 iştirakçı yarışacaq. Onlardan 8-i instrumental ifaçılıq üzrə, digər 8-i isə xanəndəlik sənəti üzrə yarışacaq. Elə bu ifalar haqqında istəyirəm ki, xalq artisti Malik Mənsurovun fikirlərini öyrənək. Salam, əlim. Salam, hoş gördük. Mən ilk əvvəl özümə borc bilirəm ki, ASTV kanalına, doğma kanalımıza öz minnətdarlığımı bildirim bu işıqlandırmaya görə, bunlara görə. Və bir də mən təbii ki, bu müsabiqə haqqında onu deyə bilərəm ki, bu müsabiqə 2009-dan olaraq başlayıb. Amma 2011-ci ildə Siyavuş müəllimin şəxsi təşəbbüsü ilə burada instrumental variant da alınıb. Yəni, həm xanəndələrin, həm də instrumental ifaçıların yarışması keçirilir. Artıq 2011-ci ildən. Onu demək istəyirəm, bu neçə il keçib, artıq 12 ildən çox keçib və biz bu müsabiqənin iştirakçılarının artıq sorağı dünyanın hər yerindən gəlir. Məsələn, Şəhriyar İmanov, əməkdar artistimiz, Gözəl Tarzan, Bəhruz Zeynal, yadımda qalanmışsa Təyyar Bayramov. Yəni, bunlar artıq o müsabiqədən təkən götürdülər və artıq bütün dünyada tanınırlar bizim Azərbaycanın, yəni, tutaq ki, müxtəlif tədbirlərində, Şuşadan belə, hamısında iştirak edirlər. Bu, bizim həmin bu müsabiqənin səbəb nədir, təbii ki, yəni tanınmaq nöqtəyi nəzərdir. Və indi də bu iş davam edir və bir-birindən gözəl ifalar eşidir artıq tamaşaçılar. Bir də mən istəyərdim ki, bu bizim İnstrumental Muğam Kafedrasının tələbələrinə, məzunlarına, hamısına növbəti böyük etapda, artıq beynəlxalq müsabiqədə böyük uğurlar arzu eləmək istəyirəm. Biz də uğurlar arzulayırıq. 30 aprel tarixində qeyd edim ki, finalçılar 1-ci, 2-ci və 3-cü yer üzrə mübarizə aparacaqlar. Hələ ki, bizdən bu qədər, söz sizdədir.